İctimai nəqliyyat koronavirusun yayılabileceği necə deyirlər, ən münbit məkanlardan biridir. Ən effektiv mübarizə yolu isə ictimai qınaqdır. Min dəfə eşitməkdənsə bir dəfə görmək yaxşıdır. Amma məsuliyyətsizlər üçün nə fayda? Min dəfə göstərilsə də, deyilsə də, hələ də ictimai nəqliyyatda və qapalı məkanlarda tibbi maskalardan istifadə etməyənlər var. Tam maska niyə takmırsınız? Avtobusda yaxın məsafədə oturmuşsunuz. Biz görəndən sonra tam. Maska niyə Bu kimi məsuliyyətsiz insanların ictimai nəqliyyatda və qapalı yerlərdə maska taxmaması sağlamlığını düşünən insanları narahat edir. Maskanı hər kəs özünü qorumaq üçün özünə görə taxmalıdır. Yəni vəziyyət belədirsə məcburuq taxmalıyıq. Həm öz sağlamlığımız, həm ətrafımızdakı insanların sağlamlığını düşünməliyik. Onun üçün taxmağımız şiddətlə tövsiyə olunur da belə deyək. Çətindir, istidir, havasızlıqdır. Amma biz buna məcburuq da birinci bunu eləməyik. Çünki yeni həyat normaları bunu bizdən tələb edir. Sosial məsafəyə diqqət eləsinlər, maskasız çölə çıxmasınlar. Çünki hər kəsin həyatı özünə önəmli olduğu qədər başqalarının da həyatına önəm versinlər. Bəli, artıq ictimai qınaq formalaşır. Sağlamlıqlarının qayğısına qalanlar artıq məsuliyyətsiz vətəndaşların qurbanı olmaq istəmirlər. Onlar tələb edir. Maska taxın və sosial məsafəni gözləyin. Əkbər Ərizadə, Şamil İsmayılov, Ülviyyə Zülfüqar, ATV Xəbər.